Gəncədə sakinləri narahat edən daha bir problemin həlli başa çatmaq üzrədir. Söhbət Sovet dönəmindən qalan və istismar müddətini başa vuran liftlərdən gedir. Şəhər və rayonlarda çox mənzilli binaların lift təsərrüfatının maddi-texniki bazasının möhkəmləndirilməsi ilə bağlı əlavə tədbirlər haqqında ölkə prezidentinin sərəncamına uyğun olaraq həyata keçirilən yenilənmə işlərində Gəncənin 35 çox mərtəbəli binasında istismar müddətini başa vuran 92 lift yenilənir. Bu da öz növbəsində hündür mərtəbəli binalarda yaşayan sakinlərin mənzillərinə rahat və təhlükəsiz şəkildə qalxıb düşmələrini asanlaşdıracaq. Hazırda işlər Heydər Əliyev prospekti 149-da yerləşən binada davam etdirilir. Liftimiz köhnə idi, tez-tez qırılırdı, zülüm çəkirdik. Sağ olun, Allah canınızı sağ eləsin. Gəlib liftimizi təzələyirsiniz. Allah prezidentimizə də can sağlığı versin ki, liftimiz haqqında tədbir görüb, pul ayırıb. Sağ olun. Çox gözəl, əla. Əla, ayrı nə deyə bilərik ki? Çox gözəl, yaxşı oldu ki, dəyişdilər də köhnələr. Köhnəsə 73-cü ildən işləyirdi yazıq lifti, nəsə? Aparılan işlər çərçivəsində bugünədək 70-dən çox liftin dəyişdirilməsi başa çatdırılıb. Martın sonuna kimi istismara yararsız liftlərin dəyişdirilməsi yekunlaşdırılacaq. Hazırda Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin balansında 201 lift istismar olunur ki, onlardan da 126-sı 2006-2013-cü illərdə mərhələli olaraq dəyişdirilib. Elton Cabbarlı, Orxan Musaoğlu, Gəncə TV.